Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Ermeni əsirli Rusya jurnalisti ve televiziya aparıcısı Rusya Sigodnaya media grubunun ve RT kanalının baş redaktoru Margarita Simonyan sosyal şəbəkə hesabında paylaşım edib. Biqaz xəbər verir ki, Qarabağ bitdi deyə öz rəsmi platformasında paylaşıb. Qeyd edək ki, antiterror tədbirləri dayandırılıb, separatçı terrorçular təslim olduqları və şərtləri qəbul edib.